Alimlər Himalay buzluqlarında 1700-dən çox virus növü aşkar edib. Əvvəllər məlum olmayan bu viruslar 41 min il donmuş torpaqda gizlənsə də, qlobal istiləşmə ilə birlikdə insanlar üçün təhlükə yaratmaq ehtimalını artırır. Sibirdə tapılan virusların minlərlə il sonra, hətta köhnə xəstəliklərin yeni bir pandemiyaya səbəb olacağı ilə bağlı narahatlıq yaradıb. Mütəxəssislər bu virusların yaratdığı təhlükəni təhlil etmələri üçün onların illər ərzində dəyişikliklərini araşdırmaları vacibdir. Yeni araşdırmada beynəlxalq tədqiqatçılar qrupu Himalaydakı Tibet yaylasındakı Gulia buzluqlarından buz nüvələri çıxarıb. Buzda əvvəllər məlum olmayan 1705 virus növü aşkar edilib. Nature Geoscience jurnalında dərc edilən araşdırmada 41 min ili əhatə edən 9 fərqli zaman dövrünə aid virus növlərinin DNT-si araşdırılıb. Bu viruslar narahatlıq yaratsa da, yeni araşdırma aparan qrup onların pandemiya törətmək potensialına malik olmadığı qənaətindədirlər.